Feral, İctimal Feral Cəlil e, Zavidov həbs olunub. Demokratiya 18-də, 18, D18, yəni Demokratiya 1918 hərəkatının üzvü Cəlil Zavidov 25 subdualıq həbs edilib, bu barədə hərəkatın bəyanatında deyilir. Zavidov dünən günorta saatlarında daimi yaşadığı Yardımda rayonunda kafelerdən birində saxlanılıb, bir neçə saatdan sonra rayon məhkəməsi onu İzbət xətalar məcəlləsinin 535 1-ci Polisə tabe olmamaq maddəsi ilə təqsirli bilərək 25 sutka həbs cəzasına məhkum edilib. Hərəkətdə hesab edirlər ki, Zabirov sosial şəbəkələrdə ölkə rəhbərliyini sərt tənqid etdiyinə görə təqib olunur. Daxili İşlər Nazirliyindən şərhlamaq mümkün olmayıb. Cərir Zabirov bundan öncə də sosial şəbəkələrdəki çıxışlarına görə həbslərə məruz qalıb. Çox təəssüf, artıq həyatımızın reallıqlarından birinə çevrilir. Məsə ona görə də deputatlar Parlamentdə sosial şəbəkələr haqqında qanun qəbul etmə cəhdləri edilir. Biz bu yolla hara gedirik, bilinməz.